İctimai nəqliyyat vasitələri sürücüləri son 3 gün qaldı. Tələbləri təmin etmək üçün vaxt bitir. Postlarda sürücülərin COVID pasportunun olub-olmaması yoxlanacaq. COVID pasportlu olmadan sərnişin daşıyan sürücülər cərimələnəcək. Həmçinin oktyabrın 1-dən etibarən peyvənd olunmayan şəxslərə avtovağzallarda bilet də satılmayacaq. Oktyabrın 1-dən etibarən stasionar postlarda yük avtomobilləri, eyni zamanda avtobus, həmçinin taksi sürücüləri saxlanılacaq. Əgər hər hansı bir sürücünün COVID-19 pasportu olmadığı halda qanuna müvafiq olaraq cərimə olunacaq. Artıq postlarda yük avtomobili, avtobus və taksi sürücüləri saxlanılaraq xəbərdarlıq olunur. Bizim müşahidələrimiz də göstərdi ki, əksər sürücülərin bu qərardan xəbəri yoxdur. COVID-19 vəsiqəsi olmadığı halda siz saxlanılacaqsınız, cərimələnəcəksiniz. COVID pasportunuz olmadığı halda rayonlara sərnişin daşıyabilirsiniz. Məlumat verilib mi bununla bağlı? Yox. Hər hansı bir xəbərdarlıq da olunub mu yol polisi tərəfindən sizə bununla bağlı? Yox, yol polisi tərəfindən xəbərdarlıq olunmayıb. Baş Dövlət Yol Polis İdarəsinin şöbə rəisi Namidan Piriyev deyir ki, əksər sürücülər qaydalara eytinasız münasibət göstərərək vaksin olunmaqdan boyun qaçırırlar. Amma bu o demək deyil ki, onlara hər hansı güzəşt olunacaq. Bir daha həmin sürücülərə xəbərdarlıq edirik ki, 1 oktyabr tarixindən COVID-19-a qarşı pasportu və ya immunitet sertifikatı olmayan sürücülər avtomobil yollarında, eləcə də stasionar postlarda xidmət aparan yol patrul xidməti əməkdaşları tərəfindən seçmə üsulu ilə saxlanılaraq yoxlanılacaq və bu tələblərə əməl etməyən sürücülər barəsində İnzibati Xətalar Məcəlləsinin 211.1-ci maddəsi ilə inzibati tənbih tədbirləri tətbiq ediləcək. Oktyabrın 1-nə dək sərnişinlərin də vaksin olunması tövsiyə olunur. Çünki oktyabrın 1-dən etibarən avtovağzallarda 1-ci doza, noyabrın 1-dən isə 2-ci doza vaksin olunmayan şəxslərə bilet satılmayacaq. Kassalara yaxınlaşıb biletlərinizi alarkən biletlər sizə ancaq COVID-19 pasportunuzla və ya digər sadaladığınız sənədləri təqdim etdikdən sonra satılacaq. Əks halda biletlər sizə təqdim olunmayacaq. Əgər gözdən qaçan, nəzərdən, diqqətdən qaçan hər hansı bir məqam olacaqsa, bu zamanda müvafiq postlarda aidiyyatı qurumlar tərəfindən yoxlamalar təşkil olunacaq. Postlarda əgər aşkarlanarsa ki, sizin sadaladığım sənədləriniz yoxdur, COVID-19 pasportunuz yoxdur, o zaman siz səfərinizi davam etdirə bilməyəcəksiniz. Kasaya yaxınlaşanda artıq peron nəzarətçilərimiz onu yoxlayacaqlar. Vaksin kağızı olmayan sərnişinlərə bilet satışı olmayacaq. Qeyd edək ki, bu qərar şəxsi avtomobillərə aid deyil. Şəxsi avtomobili ilə rayona səfər edən sürücü və sərnişinlər bu yoxlamaya cəlb olunmayacaqlar. Elşad Bayramoğlu, Əjdər İbrahimov, Mahmud Rövşənoğlu, ATV Xəbər.